elə Ağdamda dolanda da təsərrüfatla məşğul olmuşuq. Mən işsiz kimi Bərdə rayon məşğulluq mərkəzində qeydiyyatdaydım. Sonra belə bir layihənin olduğu bildirildi. Mən də bu proqrama qoşuldum 2018-ci ildə. 2019-cu ildə məni təlim kurslarına cəlb elədilər. Biznes planı yazdıq, kursdan keçdim, sonra imtihan verdik. Az bir müddət sonra isə bizi bu aktivlərlə təmin elədilər. Deyim ki, bir ayda aldığımız 27 başdı. Yəni bu fevral ayının sonuna, mart ayına demək olar ki, bir 37 ola bilər ki, hələ 40 başda heyvan ola bilər. 400 kilo da yem verildi bizə. Yəni bu böyük köməkliydi. Qışdı, bu saat heyvanlar yemlənməlidir. Mən təşəkkür edirəm dövlət başçımıza, ölkənin prezidenti möhtərəm cənab İlham Əliyevə ki, bizim üçün belə bir şərait yaradıb. Yəni mənim oğlum da əsgərlikdən təzə gəlib. Onun da demək olar ki, işsizlik məsələsi həll olundu. Biz elə ailəvi təsərrüfatla məşğul olacağıq. Dövlətimiz 22 baş keçini bizə verdi. Sonra da ki, yem verdilər. Cənab prezidentimizə təşəkkür edirəm. Çalışırıq ki, öz investisiyamızı daha da genişləndirək. İnşallah fikrimiz odur ki, daha böyük sahibkar olaq. Hər bir sahədə sütçülüklə, pendirçülüklə, hamısı ilə öz aləmimizi, böyük təsərrüfat quraq.